Təsəvvür edin ki, çox sayda meymunun olduğu və bu meymunların öz yeməklərini insanlarla paylaşdığı bir ölkədə yaşayırıq. Bu meymunları bəslədik, onlara sığınma imkanı təmin etdik. Onları müalicə etdik və onlara eyni ilə insanlara davrandığımız kimi davrandıq. Sonda isə bütün olanlar biz insanlar oldu. Heyvan sevgisi ilə insan sevgisi arasındakı balansı qura bilmədik. Buna görə də meymunlar çoxaldı və insanlar da öz etibarını itirdi. İndi belə bir sual. Bizim bu etdiyimiz dırnaqarası əxlaqi bir şey idi mi? Bunun ateizmlə nə əlaqəsi var? Bu epizodda bunu öyrənəcəyik. Həm də olsun Allaha, salat və salam olsun Rasuluna. Bir öncəki epizodda əxlaqi dəyərlərin Allahın varlığına dəlalət etdiyini və Allahın varlığını inkar edən insanın əxlaqla bağlı hər cür təməldən də məhrum qaldığını gördük. Bu epizodda isə ateizmin eyni zamanda cinayət və vəhşiliyin də səbəbi olduğunu görəcəyik. Ateistlər Allahı inkar etdikləri zaman İnsanın varlığına bir açıqlama gətirmək məqsədilə Darwinin təkamül nəzəriyyəsindən istifadə edirlər. Allahın izni ilə bu teoremi daha sonra elmi olaraq da müzakirə edəcəyik. Hal-hazırda bizim üçün burada önəmli olan Darwinist təkamülün səbəb olduğu əxlaqi nəticələrdir. Allahın varlığına alternativ olaraq ortaya atılan bu nəzəriyyə əxlaq ilə bağlı bir təməl inşa edə bildimi? Ya da bəlkə bunun tam tərsi oldu. Darwinist təkamülə görə orqanizmlər, təsadüfi mutasiyalar və təbii seçmə yolu ilə ilk hüceyrədən təkamül edərək bugünkü vəziyyətə gəlib çıxmışdır. Təbii seçmə dedikdə, təbiətdə sağ qalmağın təbiətə uyğunlaşmaq qabiliyyətinə sahib olan ən uyğun varlıq üçün mümkün olması nəzərdə tutulur. Digər bir sözlə, ən güclü olan həyatda qalır. Təkamül pilləsinin aşağılarında yerləşən digər varlıqlarla bir mübarizə içərisində olur. Mübarizə Darwinə görə təbiətin qanunudur. Növlərin Başlanğıcı adlı kitabında bunu qeyd etmişdir. Daha sonra isə Darwin İnsanın Kökü adlı kitabında insan haqqındakı bu teoremini geri çəkdi. İnsanın meymuna bənzər bir varlıqdan təkamül etdiyini söylədi. Darwinin yüksək səviyyədə təkamüldən keçdiyini söylədiyi insan irqi Avropalı ağdərili insandır. İnsan irqinin digər hissəsi isə Darwinə görə meymunlar, qorillər və onların əcdadları ilə insan arasında qalmış orta bir səviyyədədirlər. Yəni bu insanların inkişafı hələ tamamlanmamışdır. Darwin bu sözlərini bu irqlərin bəzi xüsusiyyətlərinin Avropalılardan daha çox meymunlara yaxın olduğu fikrinə əsaslanırdı. Məsələn, dərilərinin rəngi, başlarının forması, burunlarının düzlüyü, alınlarının önə çıxıq olması, çənələrinin və ya dodaqlarının böyük olması və s. Darwin bundan sonra belə bir nəticəyə gəldi. Üst səviyyəli insan irqləri ancaq aşağı səviyyəli irqləri yox etmək mübarizəsi ilə inkişaf etməyə davam edə bilərlər. Sosial darvinizmin təməli də elə budur və bu Darwinin bioloji qanunlarının cəmiyyət elminə daşınmasıdır. Buna görə də özlərini üstün görən bəzi irqlərin küçələrdə bizi ovlayıb, mülkümüzü alıb eyni ilə bizim heyvanlara etdiyimiz kimi, onların da bizi öz faydaları üçün istifadə etməkləri normaldır. Çünki Darwinə görə biz digər heyvanlardan daha çox inkişaf etmiş heyvanlarıq və bizim heyvanlara etdiklərimiz də bizdən daha çox inkişaf etmiş digər insanlar tərəfindən bizə qarşı edilə bilər. Ancaq bir dəqiqə, bu dediyimiz sadəcə bir fərziyyədən ibarət deyil. Bunlar həqiqətən də baş vermiş faktlardır. Necə? Charles Darwin İnsanın Kökü adlı kitabının 6-cı bölümündə belə deyir. 100 illə müqayisədə çox da uzaq olmayan bir gələcəkdə üstün insan irqləri böyük ehtimalla barbar irqləri yox edəcək və dünyada öz yerini tutacaqdır. Darwin bu fikirləri ilə insanlığı hədəf aldı və Avropalılar kütləvi qırğın və etnik təmizlik əməliyyatlarında bu fikirlərə əsaslandılar. Xüsusən də Afrikalılara, yerli Amerikalılar və Avstraliyalılara qarşı bunu etdilər. Çünki bu irqlər Darwinistlərin gözündə heyvanlara daha yaxındır. Bir çox cinayətin Darwinin təkamül nəzəriyyəsindən öncə baş verdiyi doğrudur. Lakin bu Darwinist fikir cinayətkarların vicdanlarını rahatlatdı. Çünki artıq onların cinayətlərinin dırnaqarası elmi bir izah var idi. İşləməkdə olduqları cinayətlərə davam etdilər, hətta şiddətlərini daha da artırdılar. Bu cinayətlərin sayı o qədər çoxdur ki, bu dəqiqə hamısını saymağa vaxt yoxdur. Ancaq yenə də sizə bir az da olsa məlumat verək. 1. 19-cu əsrin sonlarında Darwinist təkamül nəzəriyyəsindən sonra Avstraliyada yerli xalqa qarşı soyqırımlar başladı. Avstraliyanın adalarından biri olan Tazmaniya Krallıq Cəmiyyətinin prezident köməkçisi James Bernard 1890-cı ildə bunları dedi. Təkamüldəki ən güclü olanın sağ qalması qanununa görə, insan irqinin ən aşağı səviyyəsində olanların daha yüksək olanlara yol verməsinin zəruriliyindən artıq heç bir şübhə yoxdur. İndi paylaşacağımız bilgilər inanılmaz dərəcədə heyratamiz olduğu üçün dəliləndirmək məqsədi ilə qaynaqları da
əlavə edəcəyik. Edilən əməliyyatlar nəticəsində çox sayda yerli Avstraliya xalqının uşaqları oğurlandı. Bu uşaqların çoxu Amerika və İngiltərədəki tarix müzeylərinə göndərildi. Güya bu uşaqların heyvan və insan irqi arasındakı dırnaqarası itmiş halqa olub-olmadığıları araşdırılacaqdır. Avstraliya Başnaziri Kevin Rudd isə 13 fevral 2008-ci ildə bu oğurlanmış nəsillər üçün üzr istədi. Xəbər də bu başlıq altında yayımlandı. Kevin Rudd'dan oğurlanmış nəsillər üçün rəsmi üzr. 2. Zorla sonsuzlaşdırma politikası. Dünyanın bir çox yerində darvinistlər tərəfindən daha aşağı səviyyəli və istənməyən genetik keyfiyyətlərə sahib olduqlarına inandıqları etnik toplumlara sonsuzlaşdırma siyasəti tətbiq edildi. Bu irqlər təbiət üçün bir yük idi. Ona görə də nəsillərinin kəsilməsi və evgenika adlandırılan nəsillərin yaxşılaşdırılması layihəsinin gerçəkləşməsi üçün bu insanların sonsuzlaşdırılması lazım idi. 2015-ci ilin fevral ayında ABŞ millət vəkillərinin hər biri zorla sonsuzlaşdırılma proseslərindən sağ çıxa bilmiş insanlara 25 min dollar təzminat ödənməsi qərarını təsdiqləmişdi. Ancaq bu da 1927-ci ildə Virginia əyalətində ABŞ Yüksək Məhkəməsinin nəsli yaxşılaşdırmaq üçün sonsuzlaşdırma qanununu qəbul etməsindən görün neçə il sonra oldu. Məhv edilmiş nəsillər üçün bu cür üzr istəyirlər və öz aləmlərində güya sonsuzlaşdırma ilə bağlı yanlışlarını düzəldirlər. Ancaq ortaya belə bir sual çıxır. Etdikləri bu hərəkətlə bu insanlar darvinçi təkamülü inkar edib, onlardan üz çevirirlər. Həmçinin bu cür üzr istəməklə bütün insanların bioloji olaraq bərabər olduğunu qəbul edirlər. Xeyr, qətiyyən. Əksinə bu insanlar darvinizmə hələ də qəbul edirlər və bu inanc onların içərisində yaşamağa davam edir. 3. Ağdərili insanlar darvinizm səbəbiylə bəzi Afrika qəbilələrini burun, boy və göz rənglərində olan fərqliliklərindən dolayı digər qəbilələrdən daha üstün olduğuna inandırdı. Bu da sülh şəraitində, sakit bir şəkildə yaşayan qəbilələr arasında soyqırımların baş verməsinə səbəb oldu. Ruanda'da Tutsilər və Hutular arasında baş verən tragedik hadisələr bunun örnəklərindəndir. 4. Darvinist etikada bir millətin daha az inkişaf etmiş başqa millətləri insan zooparklarında saxlamasında heç bir problem yoxdur. Eynilə bizim heyvanları zooparklara qoyduğumuz kimi. Bu dediyim sadəcə bir fərziyyə deyildir. Bu hadisələr həqiqətən yaşandı, həm də Amerika və Avropada. İnternetdə insan zooparklar və ya human zoos yazıb özünüz də bu barədə məlumat və şəkilləri görə bilərsiniz. Bu mövzu ilə bağlı dəhşətli şəkillər və yazılmış bir çox məqalə vardır. Məsələn, insan zooparklarının unudulmuş tarixi məqaləsi kimi. Ancaq bu məqalələrdə açıq şəkillər var. Çünki bu cür zooparkların bəzilərində insanların paltar geyinməsinə icazə verilmirdi. Qadın kişi demədən onları tamamilə çılpaq vəziyyətdə saxlayırdılar. Onlardan istənən şey, ziyarətçilərin qarşısına bu şəkildə çıxmaları. Dırnaqarası bəylər və xanımlar bu məxluqları sanki bir heyvanmış kimi. Təkrar-təkrar izləyə bilsinlər deyə onların qarşısında fırlanmağı idi. Bu şəkildəki Belçikanın paytaxtı Brüsseldə ağdərili insanlar tərəfindən təkamülün ən aşağı pilləsində olduğu qəbul edilən bir qız uşağıdır. Buna görə də onu bir qəfəsə qoyaraq heyvan kimi bəslədilər. Bu da 1906-cı ildən Otobenga. Tacirlər onu təkamülün bir ispatı olaraq görən darvinistlərə satmaq üçün Afrikadakı ailəsini və qəbiləsini öldürdü. New Yorkdakı Bronx Parkda bir şimpanzi ilə poza verməsi tələb edilirdi və bunun kimi neçələri. Bu şəkildə Fransada çəkilib. Dırnaqarası heyvan zooparkında uşağı ilə bir qadın. Bu da Fransadakı zəncilər kəndi. Qara dərili insanlar heyvanlar ilə birlikdə sərgilənir. Bu cür darvinist tragediyaların siyahısı uzandıqca uzanır. Darvinizmin səbəb olduğu pisliklərdən darvinistlər özləri belə xilas ola bilmədi. Bəziləri özlərini eynən özlərindən olan digər xalqlardan daha üstün gördülər. Darvinin İnsan Kökü adlı kitabının yayımlanmasından 40 il sonra Birinci Dünya Müharibəsi baş verdi. Dünya Müharibəsinin bununla nə əlaqəsi var? Bu müharibənin səbəbi Avstriyanın Vəleht Şahzadəsi və onun xanımının Serbiyalı bir tələbə tərəfindən öldürülməsi idi. Düzdür? Məktəbdə bu cür öyrətmişdilərmi bizə? Ancaq bu sadəcə bir qıvılcım idi. Bütün Avropanın bir neçə gün içərisində bir müharibəyə girməsinin səbəbi bu ola bilməzdi. Burada insanların ruhunu müharibəyə təşviq edən başqa faktorlar da var idi. Məsələn, dini və siyasi
siyasi səbəblər. Ən önəmli səbəblərdən biri bir çox Avropalını müharibəyə girməyə və orada vəhşi bir heyvan kimi davranmağa hazırlayan sosial darvinizmin yayılması idi. Çünki mübarizə aparmaq və qan tökmək darvinizmə görə təbiətin bir qanunudur. Darvinizmin müharibələrdəki bu rolu bir çox fikir adamı tərəfindən dilləndirilmişdir. Məsələn, ingilis yazıçısı James Joll'un Birinci Dünya Müharibəsi Niyə Baş Verdi kitabı. Richard Hofstadter də Amerikan düşüncəsində Sosial Darvinizm adlı kitabını İkinci Dünya Müharibəsi zamanı yazmışdır. Darvinist düşüncə Alman irqinin mükəmməliyinə əsaslanan, Nazi ideologiyasına qurmuş Hitler kimi qatillər ortaya çıxardı. Darvinizm və Nazi etnik soyqırım kitabında olduğu kimi və Stalin. Yaroslavskinin Stalinin həyatındakı işarələr adlı kitabında belə bir yer var. Çox gənc yaşda, hələ rahib məktəbində bir şagird olduğu zamanlarda, yoldaş Stalində tənqidçi zihin və inqilabçı duyğular formalaşdı. Darvini oxuduqdan sonra da tamamilə ateist oldu. Bir neçə il öncə Amerika mərkəzli CNN belə bir məqalə yayımlamışdı. Müharibələr, sosial darvinizmin təzahürü. Məqalənin sonunda bu cür qeyd edilmişdi. Beynəlxalq arenada sosial darvinizm siyasətin bir parçası olduğu müddətcə müharibələrin baş verməsi qaçınılmazdır. Burada ateistlər sizə bunu deyə bilər. Nə olsun ki, dini səbəblərdən ötürü də baş vermiş o qədər müharibə var ki, əvvəla biz ümumi olaraq dinlərin müqayisəsini aparmırıq. Çünki dinlərdən bəzisi haqq, bəzisi təhrif edilmiş, bəzisi isə batildir. Biz burada əsas məqsədi sadəcə müharibə olan, nə əxlaqı, nə də ki, qanunları olan darvinizmindən danışırıq. Bunun səbəbi də darvinizmin öz vəzifəsini pis bir şəkildə yerinə yetirməsi deyildir. Əsla. Əksinə, darvinizmin təbiəti və düşüncə tərzi ilə budur. İslamdakı müharibələrə gəldikdə isə Allahın izni ilə bunlar haqqında daha sonra təfsilatlı bir şəkildə danışacaq.